Bu gün ərazisinin böyük bir hissəsi işğal altında olan Ağdam rayonunda faşizm üzərində qələbənin 70 illiyinə həsr olunmuş tədbir keçirilib. Tədbirdə Ağdamlı veteranlar böyük vətən müharibəsi illərində xatirələrini bölüşüblər. Faşizmin dünya ağalığı xulyasını boşa çıxdığı kimi bugün Azərbaycan torpaqlarını işğal altında saxlayan Ermənistanın da böyük Ermənistan xəyallarının puç olacağı vurğulanıb. Daha sonra müharibə illərini əks etdirən video çarx izlənilib. Tədbir böyük vətən müharibəsində azərbaycanlıların etdiyi fədakarlığa həsr olunmuş kompozisiya ilə başa çatıb. İkinci dünya müharibəsi illərində Ağdamdan cəbhəyə 766 döyüşçü yollanıb, 3700-ə yaxın Ağdamlı döyüşlərdə həlak olub.